biri olan görkemli simalarından olan böyük şairimiz Bəxtiyar Vahabzadənin həyat yaradıcılığıyla tanış olacağıq. Təbii ki, bu bir neçə dəqiqə ərzində onu ya bir saat olsun, bir saat ərzində onun bütün yaradıcılığını yerləşdirmək mümkün deyil. Bunun üçün saatda bəlkə günlər məsələn çox böyük yaradıcılığı vardır Bəxtiyar Vahabzadənin. Amma biz bugünkü tədbirdə çalışacağım size onun öz dilinden şiirleri seslendireyim burada. Ondan sonra musiqi nömrəleri, hansı ki onun şiirlerine mahnılar bestelenmiştir. Sonra uşaqların ifasında hem şiir nümrəlerini hem de poemasından, poemalarından müəyyən məqamları size təqdim edeceğim. İndi ben istəyirəm Bəxtiyar Vahabzadənin hayatı, fəaliyyəti hakkında kiçik bir məlumatı bize Fərəd təqdim eləsin. Və biz diqqətlə Fərəd'i dinləyik. Azərbaycan poeziyasında milli istiqlal ve azadlık ideyalarını yeniden bərpa edən görkəmli xalq şairi Bəxtiyar Vahabzadə 20-ci əsr Azərbaycan ədəbi mühitinin yetişdirdiyi fikir dühası ve söz bahadırıdır. O qədim şiirimizi müdriklik, fəlsəfi dərinlik kimi əlimlərini müasir şiir üslubu ilə üzvü şəkildə birləşdirmişdir. Bəxtiyar Mahmudoğlu Vahabzadə 1925-ci il avqust ayının 16-sında Şəki şəhərində anadan olmuşdur. İqtidai təhsilə də buradakı bir nömrəli məktəbdə başlamışdır. 1934-cü ildə şairin ailəsi Bakıya köçmüş və balaca Bəxtiyar təhsilini 176 nömrəli məktəbdə davam etdirmişdir. Bəxtiyar Vahabzadə şair, dramaturq, ədəbiyyatşünas 1945-ci ildən Azərbaycan Yazıçılar Birliyinin üzvü, Azərbaycan Xalq Şairi, Filologiya Elmlər Doktoru, Profesor, Milli Elmlər Akademiyasının həqiqi üzvü olmuşdur. Şairin nəsirlə yazdığı Vicdan, Yanlışdan Sonra, Yollara İz Düşür, Pəlləb, Hara Gedir Bu Dünya, Özümüzü Kesən Qılıç Piyesləri, Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında tamaşalanmışdır. Bəxtiyar Vahabzadə 63-cü illərdən başlayan Milli Azadlıq Hərəkatının öncülərindən biriydi. 1958-ci ildə yazdığı Gülistan poeması ilə ikiyə parçalanmış Azərbaycanın tarixi faciəsini dilə getirmiş, Avropa imperiyasının pəncəsi altında inləyən Azərbaycan xalqının azadlıq və istiqlal uğrundakı ədalətli mübarizəsinə qoşulmuşdur. Bu poemaya görə 1962-ci ildə şair milləti damlası ilə Azərbaycan Dövlət Üniversitetindən çıxarılmış, yalnız 2 ildən sonra işə bərpa edilmişdir. Bəxtiyar Vahabzadə yaşamaq və yaşatmaq, şərəfli ölüm üçün yaşamaq düşüncələri, əqidə yolunda kəndlik sirvəsinə ucalanlardan biri oldu. Azərbaycanın Qanı şəhərlikdən şairi Bəxtiyar Vahabzadə 2009-cu il fevralın 13-də vəfat etmiş, şəxri xiyabanda dəfn olunmuş. Bu böyük şəxsiyyətli zamanlıqda olacaq qanlilərimizdə yaşayacaq. İndi mən istəyirəm Bəxtiyar Vahabzadənin ailəsində yaxından tanış olasınız. Onun şəkildə onun haqqında hazırlanmış bir bədii filmi izləyək. Təbii ki, tövbədə izləməyəcəksiniz. Bir neçə dəqiqə təklif edirəm. Amma diqqətlə, hamı. Çok eğlen görmüşem eğilmeyen başları. Sura
taşı duruldu, gördü işte dindeki taşları. Ünvanını değişti dünenin alkışları. Niye de değişmez? Akı dünya kullanır. Nece dönür bu dövran, nece dönür bu derviş? Kadıların üstüne doğuşanlar da gülermiş. Dünya bina olandan her şey değişilermiş. Değişmesin, neylesin? Akı dünya kullanır. Ebedini dünyada ben ebedi sanmadım. Bir ateşe tutuştum, bin ateşe yanmadım. Hükmer geldi ve gitti, dinle inanmadım. Niye inanmadım? Akı dünya kullanır. Kırlandıkça bu dünya yok da dönüp var olur. Kuruyan çeşmelerden kuran yıldızlar olur. Bu dünyanın hıyrı de, şer de tekrar olur. Niye tekrar olur? Akı dünya kullanır. Bin milimler bu dünya böylece kırlansa da, bir yuvanın kurgunu bin budara kumsa da, aylar, iller, fesirler bir gibi dansa da, değişmezdir elinde. Çok ödül laflar. Kullanma, yalnız ehliyet etsin demektir. Ehliyetten ödülmez. Ne kadar istiyorsa bir o kadar kullana. Karşıma yahşen çıkar, yahdeyim dedim halk. Çekmenin ismin laf dolanı tersine. Ehliyemi hiç değişmeden ben de. Hatırına gelir onun bıraktığı sehfler. Hatta benim böyle bir şiirim de var. Sehflerim, sehflerim. Yanlış adımlar hatıra gelir ve bazı hallarda insan vaktiyle bıraktığı sehflerin ağrısını çekilir. Elbette bir hamı da hiledir. Adam var ki değil ben dünyada hiç vakit sehflenemem. Ben onu başa düşmüyorum, yeter ya. İnsan sahteliğine büyümüş. Her zaman hoş dayıklarla da düşür. Dostlarla, aileyle, yitirdiğin adamlarla. Atamla, anamla, dedemle. Bunlar hamısı insan ömrünün dolayları. Burada ağrı da var, acı da var, sevmişler. Hoşbakt o adamdı ki, ben hesap edindim ki, o adam ki uğurlarıyla beraber kusurlarını da görür o yakışanında. Kusurlarını da görmek lazım. Ve özünün çekildiğini, o heyecanları, duyguları, etrafına, balalarına, nevelerine bunları görmelidir, demelidir. Bu hayat dersi, mektepti. Biz hem şey öğrenmiş, ölende de ölümden öğrenmiş. Hem şey öğrenmeli. Bunu da öğrenilir, öğreneceğiz. Ve hayatta çizildiği yollar, hem şey insan gözün kapandıdır. Thank you.
Kim söz gelmeli? Söz söz gelmeli. Ben sana geldiğim için 2 ay şarkıda kaldım. 3 yıl okul öğretmiş. Sağ olun, hep bir de şey olsun. Eş olmasın. Benim sefer istedim. Çok yaşama. Ben de bunu lazım böyle. Kafamda yaşamak lazımdı, böyle kısım. Yeah.
Azərbaycanın bütövlüyü, müstəqilliyi, istiqlalı, bölünməzliyi məsələsi əsas yerlərdən birini tutur. İndi mən uşaqlarımızı dəvət edəcəkdim bura. Bəxtiyar Vahabzadənin müxtəlif şeirlərini, müxtəlif parçaları siz üçün səsləndirəcəklər. Onları dinləyək. Bir də sakit dinləyək və həmin o şeirlərin uşaqlar sadəcə bax deyim də. Şəkidə məhlə var nə qədər desən, gəldim bu dünyaya yuxarı başda. Bir göz evimizdə nə desən vardı, taxta aşağıda buxarı başda. Çıxdı ağızlığım o evdən çölə, amma uşaqlığım yuxarı başda. İndi mən əsrətəm ata yurduma, odu ürəkdədir buxarı başda. Torpağın üstünə kölgələr salan, mənim varlığımın cilası bayraq, zəfərdən doğulmuş, göytürkdən qalan, qurdbaşlı bayrağın balası bayraq. Üsrəngli bayrağın kölgəsində mən, qaraca torpağı vətən görmüşəm, zəfər güllərini dövr-i qədimdən, bayraq işığında bitən görmüşəm. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma, öz hakimliyim. Harda əcdadımın ayaq izi var, bu zəfər bayrağım orada dikəlsiz. Keçdiyi yerlərdə dağlar, yamaclar onun huzuruna, salama gəlsin. Tarixdən qədimdir, zamandan qoca, mənim bayrağıma sancılan hilal. Aləmə nur saçdı, tarix boyunca, məbədlər başına tac olan hilal. Daim ucalasa, savaş günündə, əsgər silahı ilə səni tən görüm. Yalnız zəfər çalmış, şəhid önündə, səni alqış üçün əylən görüm. Sabahsızdır adınızı da yaza bilmir mənim anam. Ancaq mənə say öyrədib, ay öyrədib, il öyrədib. Ən vacibi dil öyrədib mənim anam. Bu dil ilə tanımışam həm sevinci, həm də qəmi. Bu dil ilə yaratmışam hər şeyimi, hər nəğməmi. Yox, mən heçəm, mən yalanam. Kitab-kitab sözlərimin müəllifi mənim anam.